Meşələrin yanğından mühafizəsi üçün qabaqlayıcı tədbirlər keçirilir. Havaların kəskin isti keçməsi ilə əlaqədar olaraq meşələrin yanğından mühafizəsi məqsədi ilə Tovuz Meşə Təsərrüfatı Müəssisəsi gücləndirilmiş iş rejiminə keçib. Məhsənin direktoru Məhməd Dağyevin sözlərinə görə, meşə təsərrüfatının yanğından mühafizəsi üçün növbəçilik sistemi yaradılıb və meşə təsərrüfatında müqavilə ilə fəaliyyət göstərən istirahət müəssisələrində meşələrin yanğından mühafizəsi ilə bağlı bir sıra maarifləndirici tədbirlər həyata keçirilib. Ümumiyyətlə, bizdə intəkin yox, hər ildə, məsələn, bu yay sezonlarında olduqca çox diqqətli olmaq bizə qət şəkildə tapşırılır. Ona görə də Ekoloji Təbii Sərvətlər Nazirliyi tərəfindən bu ildə əmr əsasında bizdə məhsənin özündə də gündəlik növbətçilik qrafiki var, gündəlik sutka ərzində növbətçilər dururlar və saatlarından həm nazirliyə, həm lazım olan yerlərin hər birinə məlumatları verirlər ki, hansı tədbirlər görülür və yaxud da Allah eləməmiş bir hadis olarsa, həmin dəqiqə operativ şəkildə çatdırılması üçün vaxtında lazım tədbirlər görsün. Həmçinin sahələrdə özümüzün mənim yeri əmirdən, daxili əmirdən növbətçilik yaradılıbdır. Dərələrdə lazım olan yerlərdə maşınla təmin olunublar. Maşınla uşaqlar dururlar ki, Allah eləməmiş bir şey olarsa, həmin dəqiqə bizə məlumat verilir buraya, mərkəzə və mərkəzdən də lazımı, nə kömək lazım olarsa görək. İndi şükür Allahın böyüklüyünə, büyüyünə kimi heç bir elə bir yanğın hadisəsi zadı olmuyor. İnşallah indən sonra da olmaz. Havaların da indi yağanlıq keçməsi çox əlverişlidir. Yəni yanğın təhlükəsini demək olar ki, tamamilə aradan qaldırır. İstirahət mərkəzlərinin rəhbərləri isə obyektlərin ətrafında yanğından mühafizə üçün broşurların vurulduğunu və siqaret çəkmək üçün xüsusi yerlərin ayrıldığını deyiblər. Pajanlar gətirir, kağızlar verirlər, onu yapışdırmışdır ona. Əhaliyə də təhlükə edir ki, nədir, o ot yerlərdə zətdə ocaq qalmasınlar. Onun üçün manqallarını veririk, manqallarda pişirilir kağızlar. Cəbir Məmmədov, Kamran Əskibaralı, Rüfət Dağıyev, Səs TV, Tovuz.